əvvəlcə tamamilə salamlayıram və sizin qeyd etdiyiniz kimi, yəni idman isinmə hərəkətləri, əzələlərin isinmə hərəkətləri ən vacibdir. Yəni idmanda, hər bir idmanda, hansı idman növünə məşğul olsan ol, ilk məşqlərə bax, razımı qalın. Hətta fitnesə zala gedəndə belə birinci isinmə hərəkətləri. Bütün əzələlər isinməlidir. Bu, insanı zədələnmədən qoruyur və siz dediyiniz kimi, məşqdən qabaq qəşək motivasiya verir. Başlayan zaman, belə deyim, birinci, ilk növbədə biz boyun hərəkətimizi işlətməliyik. Bu təxmini 30-45 saniyə, 1 dəqiqə intervalı verir. Saat əqrəb istiqamətində. Sonra əksinə. Sonra əks istiqamətində. Sonra qabağa, arxaya boynumuzu işlədirik. Hər bir hərəkət 30 saniyə. Boyun əzələsi açılandan sonra 1 dəqiqə deləmək olar. Yəni, boyun əzələsi açılandan sonra biz keçirik çiyinlərimizə. Çiyin hərəkətlərində önə, yenə 30 saniyə, 1 dəqiqə intervalında, sonra arxaya işləyirik. Sonra biz keçirik dirsəklərə. Bəli, dirsəklərə keçirik. Biz bunu işlədirik. Sonra əksinə. Burada biləklər də işləyir, yox? Bəli, yox, biləklərə keçəcək. Bundan sonra keçirik biləklərə. Biləklər keçdi, barmaqlar açılır. Sonra biz bunu qabağa deyə bilərik. Sonra keçirik biz belə. Bel hərəkətidir. Belin açılmaq üçün. Yenə əksinə. Sonra biz də keçirik dizə. Bəzən deyirlər, duz var bədənimdə. Mən həmin o duzları məhz edir əlidir. Yenə əksinə. Sonra keçirik biz əyaqlarımıza. Bu formada. Bu artıq daha peşəkar yanaşmadır. Sonra belə eləyirik. Yəni, bu, ayaq əzələrinin açılmaqıdır. Sonra keçir ayaq barmaqları. Bədənin bütün hissələrində belə toxunursunuz. Bütün əzələr açılır. Bundan sonra artıq bir az çətin hərəkətlərə keçirik. Bədən kardiyo hərəkətlərə, yəni artıq bədən tərləmə hərəkətlərə keçirik ki, burada bu hərəkətlərdir. Sonra hoppanı dışma hərəkətləridir. Sonra bundan sonra artıq VSB-i sürə bilərsiniz. Və yaxud da ki, hansı idman növü ilə məşğulsunuzsa, artıq başlaya bilərsiniz. Güncü qaçışdır, privilka oynaya bilərsiniz. Ki, bədən tam isindikdən sonra artıq ağır məşqlərə başlaya bilərsiniz. Yəni, hər bir idmanın özünündə özünə məxsus idman hərəkətləri var, yəni isim hərəkətləri var ağır məşqlərdən qabaq. Amma bu göstərdiyim hərəkət ki, var bütün idman növlərinə aiddir və tamaşaçılara da qeyd edeyim ki, yəni səhər-səhər duranda işə getməzdən əvvəl, yəni... Hər gün, gün ərzində neçə dəqiqə kifayətdir, bir 10 dəqiqə çatır. 10 dəqiqə, 15 dəqiqə bu hərəkətlər yəsələr bədən təmiz asılmış vəziyyətdə olar. Çox gözəl, mənə gəlir ki...